yayım be yə inşallah inşallah yaxın vaxtlarda prezidentliyə namizə Qabil Məmmədov deyəcəm özümü ona hazırlayıram. İnşallah, inşallah, inşallah az qaldı günlərə. Deyərlər məsələn, dəvə söyləşərəm, çox gözəl xəbərlər verəcəyəm. Hələ-hələ 9 may sürprizi, kim kimə sürprizlər yaşadacaq onunla da danışacağıq. Çox önəmli xəbərlərlə sizlərin xidmətində mən Qabil Türköğlu öncəliklə bəzi məsələlərə munasibət bildirəcəm. Əziz həvətlərin və əziz soydaşlar, maraqlı məsələlər var ki, onlara munasibət bildirməyimiz lazımdır. Düzdür, ana ana söhbətimiz Rusiya olacaq, İlham Əliyevin yaradmamazlığı olacaq, İlham Əliyevin meymunluğu olacaq, Türkiyədəki seçimlər olacaq və sarbəy nahvar. Çox gözəl xəbərlərlə sizin xidmətinizdəyəm. Yayımı bəyənin və paylaşın. Dalanla eşicəyin əsas məsələsindən danışacağam. Getdikmi getdik. Deməli, biz hamımız bilirik ki, bu Naftçivandan gələn məmurların hamısı eşşəkdən cinsi əlaqəyə girənlər olub. Onlar mütləq və mütləq belə olublar. Və bular ancaq eşşəklə cinsi əlaqə keçirənlər olubdur və burada bir video göstərəm. 3 dənə gənc, 3 dənə gənc eşşəklə cinsəlaqə girmək istəyir. E, budur, buyurun, baxın. Baba eşşəklə cinsəlaqə girmək istəyir. Burada 3 nəfər uşaq elə bir Naxçıvandan o gələn məmurlardır da. E, bak, Bax, eşşəklə namusda şey çıxır, bunları dişləyir. Bax, bunlar o baba eşşəkdə Allah keçirdi, qovur, qov. Baba, baba görürsən. Gördünüzmü dəyərləmədə? Eşək namusda eşək olur. 3 nəfər bax uşaqlar, ə, ən çox uşaqlar belə vaxt neşəyə yaxın gedirlər. Bax hop, gördünüzmü? Biri başını tutmaq istəyirdi, biri dalına keçmişdi, təzə şalvanla aşağı. Gördünüzmü nəләр oldu? Gördünüzmü eşək dişlədi, eşək namuslu oldu. Yaxşı, indi gəlin sualın bu söhbətin ikinci seriyasına keçəyəm, maraqlı seriyasına. Dəyərlilər məthəlləm. Yaxşı, nə idi bax o məsələ ki, Azərbaycana Azərbaycana küllü miqdarda eşşək gətirdilər xariciyədən idxal elədilər. Amma bu nə məsələ idi? Xahiş edirəm, bu onun videolarda var. Hamınız görmüsünüz ki